Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Qarabağ komitəsi dekabrın 15-nə miting təyin etdi. Qurban Qurbanov milli komandadan istifa verdi. 13 sayılı zondan həyəcanlı xəbər. Fransada sarı jiletlilər yenidən küçələrə axışdı. İndi isə daha ətraflı. Dünən parlamentin iclasında Milli Məclisin sədri Oqtay Əsədov ilin ən vacib hadisəsini unudub. Daha doğrusu, parlamentin rəhbərliyi bu əlamətdar günə hazırlaşmayıb. Dekabrın 7-sində Azərbaycan əlamətdar hadisəni ölkə tarixində ilk parlamentin yaradılmasının 100 illiyini qeyd edirdi. Məktəb proqramından da yaxşı məlumdur ki, 1918-ci il dekabr ayının 7-sində Hacı Zeynalabdin Tağıyevin tikdirdiyi Qızlar Məktəbinin binasında 120 deputatdan ibarət parlamentin təntənəli açılışı keçirilib. Lakin məlum oldu ki, Milli Məclisin sədri Oqtay Əsədov ilin ən vacib hadisəsini unudub. Daha doğrusu, parlamentin rəhbərliyi bu əlamətdar günə hazırlaşmayıb. Milli Məclisin dünənki iclasının video kadrlarında da göründüyü kimi sədr müavini Ziyafət Əskərov Oqtay Əsədova bu hadisəni xatırladaraq deyir. Bugün parlamentin ilk iclasının 100 illiyidir, bəlkə bir deyəsən. Bu zaman Ziyafət Əskərovun diqqətindən yayınıb ki, qarşısındakı mikrofon söndürülməyib. Bundan sonra əhvalını pozmayan Oqtay Əsədov zala müraciətlə deyib. Hörmətli millət vəkilləri, bildiyimiz kimi 100 il əvvəl bugün Azərbaycan parlamentinin ilk iclası keçirilib. Bu münasibətlə sizi təbrik edirəm. Bu parlamentin ilk iclasının 100 illiyidir. Hörmətli millət vəkilləri, bugün dekabrın 7-si bildiyiniz kimi İlk Azərbaycan parlamentinin ilk icrası olmuşdu, 100 illik idi. Bu münasibətlərə sizi təbrik edirəm. İkinci bir məsələ, gündəlikdə 21 məsələ var. Mən hesab edirəm ki, bugün müzakirə keçirməyə də imkanımız alacaq. Əgər kimsə müzakirədə iştirak eləməsə, xahiş edirəm, yazılsınlar. Qarabağ komitəsi 15 dekabrda miting keçirməli planlaşdırır. Komitənin işçi qrupunun üzvü və mətbuat xidmətinin rəhbəri Əvəz Zeynalın verdiyi məlumata görə, 15 dekabr mitingi ilə bağlı Bakı şəhər icra hakimiyyətinə rəsmi məktubla müraciət edilib. Qarabağ komitəsi artıq fövqəladə iş rejiminə keçib. Qarabağ komitəsi 15 dekabrda Yasamal rayonu İnşaatçılar metro stansiyası yaxınlığındakı məhsul stadionunda miting keçirməyi planlaşdırır. Komitənin işçi qrupunun üzvü və mətbuat xidməti rəhbəri Əvəz Zeynalının verdiyi məlumata görə 15 dekabr mitingi ilə bağlı Bakı şəhər icra hakimiyyətinə rəsmi məktubla müraciət edilib. Qarabağ komitəsi artıq fövqəladə iş rejiminə keçib. Əvəz Zeynalı bildirib ki, demək olar ki, hər gün toplaşırlar. Ayın 15-nə çox az zaman qalır. Bütün hazırlıqlar tamamlanmalıdır. Əvəz Zeynalı ümid edir ki, birinci mitingə icazə verildiyi kimi bu mitingə də icazə veriləcək və normal bir miting olacaq. O bildirib ki, Bakı şəhər icra hakimiyyətinin cavabından asılı olmayaraq hazır olmalıyıq. Mitingə hazırlıq toplantıları, görüşlər davam etdirilir, təbliğat aparılır. Qarabağ komitəsinin dayaq dəstələri yaradılır. Bu yaxınlarda Gəncədə dayaq dəstəsi yaradılıb. Bugün isə Mingəçevirdə də dayaq dəstəsi yaradılması barədə xəbər gəlib. Yəni işlər bütün gücü ilə davam etdirilir. Əvəz Zeynalın sözlərinə görə bu dəfə Bakı şəhər icra hakimiyyəti mitingə icazə verərsə, hökumət də mitingin əleyhinə xüsusi təbliğat aparmasa, 15 dekabr mitingdə ən azı 20.000 adamın iştirak edəcəyinə inanır. Çünki Qarabağ məsələsi hər kəsin yaralı yeridir. Hamı da bu məsələyə həssasdır. Qurban Qurbanov Azərbaycanın futbol üzrə milli yığmasının baş məşqçisi vəzifəsindən gedib. Qurban Qurbanov milli yığmaya ötən il baş məşqçi gətirilmişdi. Onunla 6 illik müqavilə bağlanılmışdı. Qurban Qurbanov Azərbaycanın futbol üzrə milli yığmasının baş məşqçi vəzifəsindən gedib. Qurban Qurbanov istefasının səbəbini belə izah edib. Yaxşı baş məşqçilərimiz gəlir. Məncə ən yaxşı qərarı AFFA verəcək. AFFA İcraiyyə Komitəsinin iclasına gələndə bilirdim ki, milli ilə vidalaşacağım. Qarşılıqlı razılıq əsasında qərar qəbul olundu. Gördülər ki, iki yerdə çalışmaq çətindir. Olduğum müddətdə hər şeyi düz etməyə çalışmışam. Nə vaxtsa yığmaya qayıdacağımı bilmirəm. Mən təyin olunanda da baş məşqçi üçün fikirlərini gizli bildirmişdilər. Keçmiş baş məşqçi əlavə fikir söyləmək istəmədiyini desə də əlavə edib ki, inkişaf istənilərsə, mütləq dəyişikliklər və daha yaxşı təkliflər olmalıdır. AFFA İcraiyyə Komitəsindən çıxarılmağımı təklif etdim. Buradan getmək istəyirəm, çünki gərək fikrimiz öz klubumuzda olsun.
Qurban Qurbanov milli yığmaya ötən il baş məşqçi gətirilmişdi. Onunla 6 illik müqavilə bağlanmışdı. Penitensiar xidmətin Qızıldaş qəsəbəsində yerləşən 13 saylı cəza çəkmə müəssisəsindən həyəcanlı xəbərlər gəlib. Bu barədə məhbus valideynlərindən biri məlumat verib. Penitensiar xidmətin Qızıldaş qəsəbəsində yerləşən 13 saylı cəza çəkmə müəssisəsindən həyəcanlı xəbərlər gəlib. Bu barədə məhbus valideynlərindən biri məlumat verib. Dekabr ayı olmasına baxmayaraq, hələ də istilik sistemi qoşulmayıb. Yeməklərin keyfiyyətinin daha da pisləşdiyi bildirilir. Digər bir problem isə hamamla bağlıdır. Günlərlə hamamda su olmadığı deyilir. Daha bir qorxunc hal müəssisədə vərəmli xəstələrin çox olması ilə əlaqədardır. Xəstələrin digər məhbuslarla bir yerdə saxlanılması infeksion xəstəliyin daha da yayılması ilə nəticələnir. Yağış yağanda isə cəza çəkmə müəssisəsinin həyəti bütünlüklə su içərisində olduğu bildirilir. Dustaqların ora 1-2 çınqıl tökülməsi tələbinə isə məhəl qoyulmadığı deyilir. Xatırladaq ki, siyasi məhbuslar İlkin Rüstəmzadə, Bayram Məmmədov, Elçin İsmayılı da cəzalarını 13 saylı cəza çəkmə müəssisəsində çəkirlər. Fransanın paytaxtı Paris şəhərində sarı jiletlilərin bugün planlaşdırılması baş tutub. Məlumata görə, aksiyadan öncə 228-dən çox etirazçı saxlanıb, yüzlərlə etirazçı isə Zəfər dağı ətrafında toplaşıb. Fransanın paytaxtı Paris şəhərində sarı jiletlilərin bugün planlaşdırılan mitingi başlayıb. Məlumata görə, aksiyadan öncə 228-dən çox etirazçı saxlanılıb, yüzlərlə etirazçı isə Zəfər tağı ətrafında toplaşıb. Bugün Fransa ilə yanaşı Hollandiya və Belçikada etiraz aksiyalarının keçiriləcəyi gözlənilir. Aksiyadan öncə Fransada təhlükəsizlik tədbirləri ən yüksək həddə çatdırılıb. Bu işə 89 minə yaxın polis cəlb edilib, ancaq Parisdə 8 min polislə yanaşı onlarla zirehli maşın olacaq. Bu dəfə də etirazçıların noyabrda olduğu kimi mağazalara hücum, yağmalanma hadisələri yaşanacağından ehtiyat edilir. Bunun üçün də polis Şanzelize bulvarında mağaza sahiblərinə bugün işə çıxmamaq barədə xəbərdarlıq edib. Bununla yanaşı paytaxtdakı müzeylər, o cümlədən Eiffel qülləsi də bugün fəaliyyət göstərməyəcək. Xatırladaq ki, Fransada aksiyalar hələ ötən aydan başlayıb. Buna səbəb isə yanacağın qiymətindəki artım olub. Fransadan sonra bugün Belçikada da sarı jiletlər küçəyə çıxıblar. Etirazçılar Avropa Birliyinin Brüsseldəki qurumlarına yürüyüşə başlayıblar. İqtisadi problemlərə görə küçələrə çıxan insanlar Fransaya gedən yolu bağlayıblar. Aksiyalar nəticəsində 50-yə yaxın adam saxlanılıb. Fransadan sonra bugün Belçikada da sarı jiletlər küçələrə çıxıb. Etirazçılar Avropa Birliyinin Brüsseldəki qurumuna yürüyüşə başlayıblar. İqtisadi problemlərə görə küçələrə çıxan insanlar Fransaya gedən yolu bağlayıblar. Aksiyalar nəticəsində 50-yə yaxın adam saxlanılıb. Brüssel polisi şəhərin mərkəzində AB komissiyası şurası olan küçələrdə təhlükəsizlik tədbirlərini gücləndirib. Bu binaların yaxınlığındakı küçələr tikanlı məftillərlə bağlanır. Bugün paytaxt Parisdə də həyat demək olar ki, iflic olub. Küçələrə çıxan etirazçılar yanacağın qiymətinin artmasına, eləcə də ölkədəki pisləşən sosial şəraitə etiraz edirlər. Bu, son illərdə ölkədə olan ən böyük etiraz aksiyası hesab edilir. Ekspertlər əslində məsələnin kökündə başqa şeyin dayandığını düşünür. Belə ki, sarı jiletlilər aksiyası Makronun Avropa ordusu qurmalıyıq sözündən qaynaqlandığını deyirlər. Buna isə ABŞ, Pentagon, NATO, Soros kimi qurumlar qarşıdır. Bundan əlavə sarı jiletlilərin Fransa hökuməti ilə ilk görüşündə istədikləri də məhz Avropa ordusunun qurulmaması idi. Azərbaycanda Güvən, Xeyriyyə və Dostluq Cəmiyyətinin həyata keçirdiyi layihə ilə bağlı uşaqların göndərdiyi məktublardan biri hər kəsi kövrəldi. Azərbaycanda Güvən, Xeyriyyə və Dostluq Cəmiyyətinin həyata keçirdiyi layihə ilə bağlı uşaqların göndərdiyi məktublardan biri hər kəsi kövrəldi. Şaxta Baba Sənol layihəsinə göndərilən məktubun müəllifi 11 yaşlı Tufan adlı uşaqdır. Adı çəkilən uşaq Masallının Bədələn kəndindəndir və hər iki valideyni itirib. Dəmirçi kənd ümumi orta məktəbinin 7-ci sinif şagirdidir. Uşaq öz məktubunda yazıb. Salam Şaxta Baba, mən bu il çox kədərliyəm, çünki atamdan sonra anamı da itirdim. Çox darıxıram. Bilirəm, sən gətirə bilməzsən onları, amma az da olsa sevindirə bilərsən məni. Mən heç nə yazmıram, sən nə istəyirsənsə gətir. Artıq Təhsil Nazirliyi də 11 yaşlı uşağın məktubuna reaksiya verib. Nazirliyin mətbuat xidmətinin rəhbəri Cəsarət Valiyev bu barədə öz Facebook səhifəsində yazıb.
Əşrafov Tufan Bağıroğlu Masallının Bədələn kəndindədir. Məktəbdən verilən məlumata görə nümunəvi şagirddir, dərslərini yaxşı oxuyur. Tufan dayısının və babasının himayəsində yaşayır. Təhsil Nazirliyi yeni il ərəfəsində Tufanı ziyarət edəcək və öz sövqatı ilə onu sevindirəcək, deyə Təhsil Nazirliyinin nümayəndəsi öz Facebook hesabında yazıb. Dekabrın 6-sında Sankt-Peterburq şəhərində MDB ölkələri rəhbərlərinin sammitində Belarus prezidenti Aleksandr Lukaşenkanın Ermənistan baş naziri Nikol Paşinyana qarşı etdiyi hərəkət hamı tərəfindən maraqla qarşılanıb. Bu video dekabrın 6-sında Sankt-Peterburq şəhərində MDB ölkələri rəhbərlərinin sammitində çəkilib. Videodan görünür ki, Belarus prezidenti Aleksandr Lukaşenko Ermənistanın baş naziri Nikol Paşinyana yaxınlaşır və ona dirsəyi ilə dürtmə vuraraq qulağına nəsə deyir. Bu hərəkət çoxlarına aidi bir jest kimi görünə bilər, ancaq son aylarda Ermənistan və Belarus arasında yaşanan gərginlikdən halı olanlar bilirlər ki, Batkanın bu hərəkəti boşuna deyil və sırf Paşinyana yerini göstərmək mənasını daşıyır. Məsələ orasındadır ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş katibi postunun vaxtından əvvəl Ermənistandan alınıb Belarusa verilməsi təşəbbüsü ilə bağlı iki ölkə arasında söz atışması olmuşdu. Belarus tərəfi Ermənistanı acıqlandıran açıqlamalar vermişdi. Ermənilər də Belarusu sözlə incitməyə çalışmışdılar. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun.